Salam, hər vaxtınız xeyir olsun. Efirdə mənəm, Sənan Həsənoğlu. Bugün sizlərin diqqətinə Tovuz rayonu haqqında, daha doğrusu Tovuz rayonu icra hakimiyyətinin başçısı Məmməd Məmmədov haqqında bəzi bilgiləri vermək istəyirəm. Sual oluna bilər ki, Məmməd Məmmədov haqqında nə üçün belə bir yanaşma var, nə üçün onun haqqında sizlərə xəbər paylaşmaq istəyirik. Ona görə ki, biz tək mən yox, ölkənin bir çox kütləvi informasiya vasitələri nümayəndələri Tovuzda olarkən, bilirsiniz, iyul ayının əvvəllərində Ermənistan tərəfinin Azərbaycanın növbəti təcavüzü nəticəsində Tovuz rayonunun bir çox kətləri bombardımana məruz qaldı, artilleri ateşi ilə evlər uçdu, insanlara xəsarət yetirildi, bir çox şəhidimiz oldu, generalımız şəhid oldu. Amma bu hadisələr zamanı bütün ölkə Tovuza axışdı. Bütün ölkə Tovuzla ürəyi döyündü, amma Tovuz rayonu icra hakimiyyətinin başçısı Məmməd Məmmədov ortalığa çıxmadı. Əyani sübut olaraq biz orada jurnalist kimi fəaliyyət göstərərkən rayon icra hakimiyyətinin rəsmi resurslarına müraciət etdik, amma bizə cifaydə heç belə deyək ki, icra hakimiyyətindən də heç kim bir məlumat vermədi. Çünki dedilər ki, icra başçısı yoxdur. Adamın torpağında, adamın özünün doğulub boya başa çatdığı torpağında müharibə gedir. Özdə adam həmin rayonun, həmin elin obanın rəhbəridir, icra hakimiyyətinin başçısıdır, amma Tovuz rayon icra hakimiyyətinin başçısı ortalığa çıxmadı. Əslində deyirdilər, bu adam xəstədir, amma biraz xəstəliyində də şübhə var bizdə. Çünki biz rəsmi olaraq həm təbibə, həm Səhiyyə Nazirinə müraciət etdik ki, Tovuz rayon icra hakimiyyətinin başçısı harada müalicə alır, bununla da bağlı bizə heç bir məlumat vermədilər. Tovuzda olarkən bu adam haqqında olduqca bizə maraqlı faktlar verdilər. Məmməd Məmmədovun rüşvət qalmaqalları, Məmməd Məmmədovun deməli torpaq qalmaqalları. Əziz dostlar, kimi tanıyırsa, kimləri tanıyırsa onlara torpaq verib, insanların bələdiyyə torpaqlarını belə Məmməd Məmmədovun dostları, yaxınları Tovuz rayonunda zəbt edibdir. Mən buradan üzümü dövlətin ali orqanlarına tuturam, cənab prezidentə tuturam. Cənab prezident, məlumdur ki, ölkədə ən ağır vaxtlarda belə siz əhalinin arasında olmuşsunuz, siz insanların yanında olmuşsunuz. Cənab prezident, siz həmişə zəlzələ olan yerlərdə, təbii fəlakətlər olan yerlərdə və müharibə aprel hadisələrində də siz həm Tərtərdə oldunuz, həm Ağdamda oldunuz, cəbhənin bütün təmas xəttini gəzdiniz və insanlara diqqət qayğı göstərdiniz. Bəs bu təyin olunan icra başçısı nə üçün indiyə qədər ortalığa çıxmayacaq? İnsanların dərdi ilə, səri ilə bir maraqlanmır. Bilirsiniz də, Məmməd Məmmədov ilk dəfə Azərbaycan kütləvi informasiya vasitələrinin diqqətini onda çəkdi ki, cənab prezidentin martın əvvəllərində Tovuza səfəri zamanı muzeyin açılışında cənab prezident bir dərs keçdi, tarix dərsi keçdi ki, hara baxırsınız? Bu xəritələr nədir? Bilirsiniz də, cənab prezident Urartunun, Annanın, Midyanın yerlərini keçərək birbaşa icra başçısına, oradakı insanlara bir dərs keçdi ki, baxın, bu xəritədə bu ölkələrin adı belə səhv yazılıb, burada Qəbələ yoxdur, burada Bərdə yoxdur, Naxçıvan haqqında məlumat yoxdur. Utanç verici hadisə idi. Bir icra başçısı cənab prezidentin qarşısına çıxır, amma hazırlaşmır, amma özü üzərində işləmir ki, prezidentdən qabaq həmin o tablolara, həmin o xəritələrə baxmalı idi və bunlarla bağlı özü müəyyən tapşırıqlar verməli idi. Amma cifayda vermədi və cənab prezidentin haqlı iradə ilə bir daha Məmməd Məmmədovun həmin zamanlarda yeni təyin olan bu başçının kimliyi belə ortalığa qoyuldu. Biz Tovuzda olarkən bizim jurnalist həmkar dostlarımız Şamxal Adıgözəlov çox gözəl bir status yazdı. Biz hamını gördük Tovuzda. Deputatı gördük, Milli Məclisin vice spikerini gördük, Müdafiə Nazirini gördük, digər generalları gördük, digər rayonların məmurlarını gördük, amma icra hakimiyyəti başçısını görmədik və icra hakimiyyətinin başçısının Tovuzda olmaması, ümumiyyətlə bu ateşkəs rejiminin pozulmasından əvvəl də biz sorğu apardıq, nə Ağdam kətdə, nə Əlibəlidə bu adam olmayıb və insanlara diqqət qayğı göstərməyibdir. Mən nə üçün bu məsələ mənim üçün qınaq obyektidir, əziz dostlar? Biz Qarabağ bölgəsində, cəbhəyanı ərazilərdə çəkilişlər aparırıq, əhali ilə görüşürük və o görüşlər zamanı onlara belə bir sualımız olur. İcra hakimiyyəti orqanları sizinlə maraqlanırmı? Hamısı bir ağızdan deyirlər ki, bəli. Amma Tovuzda bu sualımızın cavabını mən bir çox sakinlər,
Bəhruz Əliyev, Kamran Məcidov adında sakinlər bizə bildirirlər ki, biz İcra Hakimiyyəti başçısını heç buralarda görməmişik. Və biz əyani olaraq bir daha xatırladım ki, parlamentin vice-spikerini gördük, çox hörmətli deputatımız Qənara xanımı gördük, bir çox deputatlar gəldilər ora, amma əfsuslar olsun ki, icra hakimiyyətinin başçısı gəlmədi. Bu adam haqqında rayonda çoxlu söz-söhbətlər gəzir. Bunun iqtisadi imkanları haqqında, yəni rayonun bir çox torpaqlarına, bir çox əkinə yararlı torpaqlarını özəlləşdirib və bu özəlləşdirmədən də bugün də bilirsiniz ki, özünün maddi durumunu düzəltməklə məşğuldur. Tovuz rayonu icra hakimiyyəti haqqında bizdə çoxlu materiallar var, çoxlu məlumatlar var. Bunlar da mütəmadi olaraq sizlərin diqqətinə çatdıracaq. Burada əsasən korrupsiya faktlarına, bu icra nümayəndələri ilə bağlı deməli, torpaqların bölünməsi problemlərinə, torpaqların daha doğrusu satılması problemini sizin diqqətinizə çatdıracaq. Hətta hərraz belə keçirilmədən bələdiyyə torpaqlarını Məmməd Məmmədov öz dostlarına veribdir. Bununla bağlı da biz gələn saylarımızda bir çox məqamları sizlərin diqqətinə çatdıracaq. Buradan üzümü əziz tovuzlarıma mərd, comərd, qəhrəman tovuz cəmadına tutaraq bildirmək istəyirəm ki, sizlərin dərdi bizim də dərdimizdir, sizlərin sevinci bizim də sevincimizdir. Rayonda baş verən bu kimi sosial problemlərlə bağlı bizə üst tutun və görürsünüz bizim aşağıda da görürsünüz telefon nömrələrimizi bizimlə əlaqə saxlayın və bizə öz məlumatlarını verin. Və əziz dostlar, hər birinizdən xahiş edirəm ki, kanalımıza abunə olaraq paylaşın, bəyənin ki, bizim də baxış sayımız çoxalsın və sizlərin problemlərini daima işıqlandıra bilərik. Hələlik deyirəm, bir daha görüşmək ümidi ilə.